salam əziz sirdaşlarımız. İctimai televiziyada yaddaş verilişi yenə də sizin görüşünüzə gəlib. Bu dəfə görkəmli bir şəxsiyyətimiz haqqında danışacaq. Aprel ayının 20-si mənim çox sevdiyim gündür. Təkcə ona görə yox ki, nəvəm Əminə xanım aprelin 20-sində dünyaya gəlib. Bu tarix bir çox görkəmli şəxsiyyətlərin dünyaya göz açdığı gündür. Aprel ayının 20-sində dünyaya göz açmış dahi şəxsiyyətlər arasında çox sevdiyim sənətkarımız Nəsibə xanım Zeynalova da var. Bugünkü buraxılışımızı biz Nəsibə xanıma həsr edəcəyik. Nəsibə xanım Azərbaycanın adlı sanlı sənətkarı Cahangir Zeynalovun ailəsində dünyaya göz açmışdı. Cahangir Zeynalov həm şəhərin zəngin insanlarından biri, həm də məşhur aktyorlardan biri idi. O, arxada gördüyünüz 5 mərtəbəli binanın yerində olan öz dədə-baba mülkündə yaşamışdı. Və burada təxminən 40-50 otağı olan böyük mülkünü həm də teatr üçün sərf edirdi. Tamaşaların məşqlərini və bəzi tamaşaları elə öz mənzilindəcə həyata keçirirdi. Aktyorların özü kimi sənət fədailərinin qədrini bilən bir insan idi. Və Cahangir Zeynalov şəhərin həm də qeyd etdiyim kimi zəngin, kifayət qədər dövlətli insanlarından biri idi. Hüsniyə xanımla ailə həyatı qurduqdan sonra da burada yaşamışdılar, amma maraqlıdır ki, 12 il evladları dünyaya gəlməmişdi. Yeri gəlmişkən, Hüsniyə xanım hamilə olarkən Cahangir bəy əhd edir. Əgər oğlum olarsa, İmam Rızanın şərəfinə onu Rıza, yox əgər qızım olarsa, İmam Rızanın həyat yoldaşı Nəsibə xanımın şərəfinə qızımı Nəsibə deyə adlandıracaq. 1916-cı il aprel ayının 20-sində qızları Nəsibə dünyaya göz açdı və o, bəzi həkimlərin söylədiyi kimi köynəkdə dünyaya göz açmışdı. Uşağın üstündə xüsusi dəri plonka var idi. Bu uşaqlar adətən elə-belə uşaqlar olmurlar və onların böyük və parlaq gələcəyi çox istedadlı olması əvvəlcədən məlum olur. Nəsibə hələ dünyaya gəlməmişdən əvvəl atası Cahangir bəy arzu edirdi ki, o, onun sənətini davam etdirsin. Aktyor və ya aktrisa olsun. Ata hələ bilmir ki, onun evladı hansı sənətin sahibi olacaq. Onun yalnız arzuları var və bu arzular onu çox uzaqlara aparır. 1918-ci il hadisələri zamanı Zeynalovlar Bakını tərk edirlər və İrana yollanırlar. Bakıda hər şey qaydasına düşdükdən sonra yenidən gəmi ilə İrandan geri qayıdırlar. Amma yolda bədbəxt bir hadisə baş verir. Cahangir bəy xəstələnir, ağır xəstələnir və bu xəstəlik nəticəsində dünyasını dəyişir. O dünyasını dəyişən zaman Nəsibənin 2-cə yaşı var idi. Azərbaycanda teatr sənətinin banilərindən biri, görkəmli komediya ustası Cahangir Zeynalov, Nəsibə xanımın atası. İnqilabdan əvvəl Azərbaycan səhnəsində aktrisa yox idi. Cahangir Zeynalovu bu məsələ çox düşündürürdü. Onda heç kəsin ağlına da gəlməzdi ki, Cahangirin yeganə qızı olan Nəsibə xanım atasının gözəl xəyallarını həyata keçirəcəkdir. Cahangir Zeynalov sənət fəaliyyətinin 25 illiyi qeyd olunan ilk Azərbaycan sənətkarı olub və onun ürəyində bir arzuları var idi və bu arzularını qabaqcadan sanki duyurmuş kimi Hüsniyə xanıma demişdi. Cahangir Zeynalov mənim atamdır. O ömrünün bütün gənc illərini teatra qurban verib. Arzusu istəyirdi olub ki, evladım olsun, onu səhnədə mən görüm. Rəhmətə gedəndə anama üç vəsiyyət edir. Deyir, Hüsniyə, anamın adı Hüsniyə xanım olur. Mən sənə deyir, bilirəm halım xarabdır. Sənə üç tapşırığım var. Biri odur ki, Nəsibəni oxutdurarsan. İkincisi, Nicat Cəmiyyətinin nəzdində olan yetim uşaqların məktəbinə ildə 300 manat, o vaxt qızıl puldu. Nə bilsin ki, dəyişəcək hər şey. İldə 300 manat mənim üçün sülüs verərsən. Qoy yetim uşaqların palını, paltarını o pulla düzəlsinlər. Üçüncü sözü də olur ki, deyir, mənim böyük şəkilimi yaxşı saxla. Nəsibə ata görməyib, qoy o şəkilə baxsın, bilsin atası kimdir.
Cahangir Zeynalov'un hamisi olduğu bir sıra insanlar vardı. Bunların arasında Hacı Ağa Abbasov, Mirza Ağa Əliyev, Hüseyin Ərəblinski və digərləri var. Sonradan bu adlar Nəsibə xanımın həyatında müəyyən rol oynayacaqlar. Hansı rol? Biz yaddaş verilişi zamanı bu adlara hələ bir neçə dəfə rast gələcəyik. O zamanlar Hacıbanı hamamı və meydan torpağın altındaydı və bunun üstündə evlər də var idi. Bu evlərdən biri Nəsibə xanımın ana babasının Əbdüldayan və Nurcahan xanıma məxsus olan mülklər idi. Sonradan 50-ci illərdə burada o evlər söküldü və qazıntı işləri aparıldı. Arxeoloji qazıntılar zamanı tarixi abidələr aşkar edildi. Hələlik isə 20-ci illərdir və Nəsibə xanım gili ağır durumdadılar. Atasının evi müsadirə olunur bolşeviklər tərəfindən. Anası ilə Nəsibə, balaca Nəsibə, 4 yaşlı Nəsibə ev axtarışındadılar. Müxtəlif yerlərdə kirayə evlər axtarırlar. Bu evlərin bir hissəsi yarım zirzəmi, bəziləri isə yaşamaq üçün bir o qədər də yararlı deyil. Nəhayət, bir neçə evdə qaldıqdan sonra onlar yenə də ana babasının mülkünə, Əbdüldayan kişinin mülkünə, içəri şəhərə üz tuturlar və burada bir müddət yaşayırlar. 1923-cü ildə ehtimal ki, Nəsibə xanım elə burada içəri şəhərdə yaşadığı müddətdə məktəbə gedir. Tarix bu məktəbi yadında saxlamayıb. Çox güman ki, içəri şəhərin ətrafında olan məktəblərdən birində olub və 7 sinif təhsil alır və bundan sonra yenidən həyatın qucağına atılır. O, ailənin çətin vəziyyətində evə kömək üçün işləmək məcburiyyətində qalır. Müxtəlif təşkilatlarda işləyəcək, bir qarnı ac, bir qarnı tox yaşayacaqlar. Çox erkən yaşlarından işləməyə başlayır. Artıq 13 yaşından ailənin ehtiyacları balaca Nəsibəni iş axtarmağa vadar edir və o müxtəlif yerlərə müraciət edir. Növbəti iş yeri isə Bakı Elektrik Şəbəkəsinin idarəsində, laboratoriyada baş tutur. Burada o zamanlar Bakı Şəhər Elektrik Şəbəkəsi BAGES və ya Azərbaycan dilində BAŞEŞ içəri şəhərdə yerləşirdi. İndinin özündə də fəaliyyət göstərən bu binada Nəsibə xanım laboratoriyada işləyir. Amma günlərin bir günü maraqlı bir hadisə baş verir. Nəsibə xanım bilməyərəkdən məsuliyyəti altında olan yerdə elektrik avadanlıqları yanıb sıradan çıxır. Müdiri əsəbləşir. Otur və bunların hamısını bir-bir təmizlə deyə söyləyir. O qədər işləyir ki, barmaqları yara olur. Axırda müdiri görür, gülümsünür və bir daha belə eləmə deyib onu evə göndərir. Amma bu, deyəsən, Nəsibə xanım üçün həmin idarədə, BAGES-də sonuncu iş günlərindən biri olur. İş axtarışı ilə o müxtəlif təşkilatlarda çalışır. Kanalizasiya idarəsində fəhlə, az sənət birliyində mühasib köməkçisi, toptan satış ambarında, uçotçu, tramvay parkında cədvəlçi və digər yerlərdə işlədikdən sonra o, filarmoniyaya üst tur. Özü də yaxşı yerdə işləyir. Əli pulla oynayır. Trenemusda qan doktordur. İki kulaq də. İcradın imtihanımı Nəbikanda bu yana Qanana qanan olur Dayan olur dayan Kanan olur kanana, dayan olur dayana. Əslində, filarmoniyada işə düzəlməyində bir vasitəçi də olmuşdu.
sonradan həmin şəxsiyyətlə gözəl münasibətləri olacaq və bir neçə kino filmdə və tamaşada birlikdə çalışacaqlar. Söhbət Şəmsi Bədəlbəylidən gedir. Şikayətə gəlmişəm. Özü də kürəkənimdən. Neyniyib? Arvadını əl qaldırır? Aa, yox ha, ağzı nədir? Yoxsa içir? Xeyr, heç dilinə də vurmur. Bir də beygəm dərd içmək dərdidir. Onda deyin görək, nə havalı? Gözü qızıb. Qızıb? Bəli. Necə yəni qızıb? O məsəl var, deyərlər ki, əziyəm qız qıza. Oğlan qıza, qız qıza. Oğlan qızsa tez sönər, vay o gündən qız qıza. Nə qız? Şəmsi Bədəlbəyli Nəsibə xanımı günlərin bir günündə görür, bəyənir və onu filarmoniyaya gətirir. Filarmoniyada onu Qəmər Almaszadə ilə tanış edir. Bütün bunlar sadəcə gündəlik dolanışıq üçün lazım olan işlər idi. Əsas iş irəlidədir. Əsas iş Nəsibə xanımın atasının ən böyük arzusunu həyata keçirməsində olacaq. Aktrisalıq. Və o dərəcədə məşhur olacaq ki, bəlkə məşhurluqda atasını da ötüb keçəcək Nəsibə Zeynalova. Hələli isə o çox kiçikdir və gündəlik tələbat üçün çalışmaqdadır. Arzuma çatdım daha! Qurbanı beni qarsana! Tez onu çatdır mənə! Nəslinə qurbanımın, nəslinə qurbanımın! ...60-cı illərin əvvəllərində Nəsibə xanımgil Şahbazi küçəsində yaşayırlar. Şahbazi küçəsində gördüyünüz bu 5 mərtəbəli xruşovka tipli binalardan birində yaxşı qonşuları da var idi. Nəsibə xanım Zeynalova bəlli bir müddət 80-ci illərə qədər burada yaşayır. Yeri gəlmişən Aktrisanın təbəssümü filmində həmin o epizod... Tanış epizod, hansında ki mətbəxtdə Nəsibə xanım hansısa iş görür, onu sonra həyat yoldaşı, mütəllim, müəllim telefona çağırır. Hamısı, bax, bu binada lentə alınmışdı. Necəsiz? Hər vaxtınız xeyir. Konserti deyirsiniz, bay, elə şey yaddan çıxarmı? Əlbəttə, mütləq gələcəyəm. Saat neçədir mənim? Bu dəqiqə gəlirəm, bu dəqiqə. Yaxşı, sağ olun, səlamət olun, görüşərəm. Rauf Kazımovsun lenti aldığı Aktrisanın təbəssümü filminə mən 2 gün öncə yenidən tamaşa etdim. Növbəti dəfə, sayını unutmuşam, amma hər dəfə də nə isə hansısa bir yeniliyi tapırdım. Bu, çox gözəl bir filmdir və Nəsibə xanımın biografiyasına və onun səhnə və kino fəaliyyətindən bəhs edən ən gözəl filmlərimizdən biridir. Bilirsiniz, nəyə diqqət yetirdim? Məsələn, Ev Bizim, Sir Bizim tamaşasında məlum epizodda ümumən söyləmək lazımdır ki, çox ciddi geyinirdi. Ümumən, sırf Azərbaycan qadınına xas olan tərzdə geyinirdi. Və bu tamaşada Nəsibə xanım ağlaya-ağlaya əyləşir və əyləşərkən, diqqət yetirin, bu hadisəni biz son zamanlar çox nadir hallarda görürük. Baxmayaraq ki, paltarı onun dizindən aşağıdır, amma yenə də əyləşərkən o ətəyini düzəldir. Hər bir şey çox ciddi şəkildə qorunub saxlanılır. Mentalitet sözünü biz bugün çox işlədirik, amma mentalitet elə deyəsən, həmin o dövrün insanlarında qalmışdı və onlar güdürdülər. Və daha bir fikri vurğulamaq istərdim. Nəsibə xanım oynadığı obrazların hamısında müxtəlif xarakterlər yarada bilir. Amma bu xarakterlərin bir qismi və bu rolların bir qismi qaynana obrazlarıdır. Nəsibə xanım öz karyerası boyu bir neçə qaynana obrazı yaradıb. Məsələn, Cənnət xala yaratdığı ən məşhur obrazlardan biridir. Yeri qapını aç, Şəhzadə xanımın gəl... Hıx, səni görüm xanımsız qalasam. Hamı gedin quş getirir, Şəhzadə bayquş getirir. Xəlqin gəliləri ev eşik ayında, yığı-yığı şıx ayında.
Benimki seher gelir, akşam gelir. Akşam gelir. Akşam gelir. Ele seher gelir, akşam gelir. Ne yırtına yamar dur, ne çoraba yamar. Ah ah, itirim otunum seni, beni gelir. Ah. Veyahut da Cəhrə xala. Ağacda alma xal olar. Yerə düşər xal xal olar. Oğlan öpər, qızlalı olar. Qoy mən olum alma dərər. Və yaxud da Cəfər Cabbarlının Dilbər piyesi üzrə hazırlanan o televiziya tamaşasında. Diqqət yetirirsiniz, bu insana baxanda adam həm əsəbləşir, həm gülür, həm sevinir, həm hiddətlənir. Bu çox qəribə bir obrazdır. Bir balaca epizodun içərisində insan nə qədər bir xarakter yarada bilər. Ay, sənin gözlərin ilahi rəng olsun. Ay, səni qızdırmaq başına qız. Yox, sənki oldu mənimlə qoz-qoz oynamaq. Qoy bir nancı sərin gəlsin. Səninlə bir öydə qalmaq haramdır, mümkün deyil. Fəxsi, bu nə işdir? İndi soruşacaqsən ki, xərçə palazı çırpmısan, deyəcək, yox. Yox, anacan. Qara ox. Çırpmamışam. Necə? Ancaq ayaqda dura bilmirəm axı. Başım gicəllənir, divarları tuta-tuta gəzirəm. Ay, səni görüm, əlin divardan ayrılmasın. Qadıb qızdırma nədə onun əlində məhzəl qalmışsa siz. Əlinləmişə divarda olsun, toxunma məni, acığım gəlir səndən. Nəsibə xanım yaratdığı obrazlarda, həddindən artıq obrazın içərisindədir, daxilindədir. Ətrafda baş verənlər sanki onu maraqlandırmır. O, öz işini yüksək peşəkarlığıyla görür və təkcə qaynana obrazlarına bunu sirayət etmək olmaz. İstərdim ki, Nəsibə xanımın rəqs etmək qabiliyyətinə də diqqət yetirək. Rəqs etməyi filarmoniyada öyrənir. Nəsibə xanımın xüsusi istedadı vardı. Özünə məxsus bir plastikası da var idi. Rəqsləri çox gözəl bacarırdı. Bu rəqslər həm milli, həm də qeyri-milli musiqiyə aid olan rəqslər idi. Musiqi duyumu yüksək səviyyədədir Nəsibə Zeynalovan və buna görə də o həm Azərbaycan rəqslərini çox gözəl ifa edir, həm də qərb musiqisini. Yadınıza gəlir, nənəmin Şahlıq quşu tamaşası üçün hazırlanan o televiziya filmində, aktrisan təbəssümündə o nə cür rəqs edir? Musiqi də xüsusi olaraq qərb musiqisi stilində yazılır və Nəsibə xanım bu rəqsi məharətcəsinə ifa edir. Və yaxud başqa bir rəqs, Cəhrə xalanın rəqsi. Qoca arvadın rəqsini nə cür gözəl ifa eləmək mümkün imiş və o hərəkətləri sözün açığı mən Nəsibə xanımdan başqa heç bir sənətkarımızda görməmişəm. Və bütün bunların baş verməsində, həmin o rəqs istedadının üzə çıxmasında filarmoniyanın böyük rolu olmuşdu. Beləliklə, 1930-cu il Nəsibə xanım 14 yaşı olan qızcığaz müxtəlif yerlərdə işlədikdən sonra tale onun yolunu filarmoniyaya gətirir. Amma ertəsi günlərdən birində Nəsibə xanım içəri gələndə qəribə bir hal ilə üzləşir. Sən demə, onun adı siyahı da yoxdur. Azad ediblər onu işdən. Və bu azad etmənin özündə bir qəribəlik var. Təsəvvür edirsiniz, Nəsibə xanım üçün bunu deyirlər. Onun səhnə ecazı yoxdur. Rus dilində bu təxminən belə formullaşdırılmışdı. Unionet sceniçskva bayaniya. Nəsibə xanım üçün deyiblər bunu. Təsəvvür edirsiniz və o başını aşağı salır və qəmli-qəmli filarmoniyanı tərk edir. Çox vaxt mənə deyirlər ki, siz necə olur ki, hər rolü, hər obrazı öz
dilimdə, rayonumda siz anadan olmuşsunuz. Deyirəm, xeyr, mən Bakıda anadan olmuşam. Bir sözlə, Azərbaycanlıyam. Ancaq getdiyim bu rayonlarda, getdiyim bu kəndlərdə, evdə, obada o xanımlarla mən çox ünsiyyətə girmişəm, söhbət eləmişəm. Onların bütün o xırdalıqlarını öyrənmişəm. Sahil metrosunun yerində olan Ordubadi bağında olan truppalardan biri o zamanlar çox qəribə bir adı var idi. Kolxoz Savxoz teatrı. Yox, teatrın binası burada yerləşmirdi. Sadəcə olaraq inzibati binası burada idi. Burada müəyyən truppalar toplanır və sonra kolxoz və savxozlara teatr tamaşaları göstərməyə gedirdilər. Nəsibə xanım burada Rıza Təhmasiblə tanış olur və onu kolxoz savxoz teatrına işə qəbul edirlər. Burada o tez-tez rayonlara gedir və bəlkə elə həmin o səfərlər zamanı Azərbaycanın bölgələrinin o şirin ləhcələrini, işvələrini qəbul edir, öyrənir, mükəmməlcəsinə qavrayır və tamaşalarında hamı onu özününkü kimi qəbul edir. Sanki bu adam Bakıdan gəlməyib, elə bizim yanımızda doğulmuş, burada böyümüş və burada o cür danışan bir insandır. Kolxozun 100 arabası, 16 maşını var. Elə eləyin ki, uzaq sahədə olanları səhər tezdən gətirsinlər, axşamda götürüb aparsınlar. Yaxşı deyirsən. Sən bu arvadın iddiasına bir bax. Məyər ne deyil? Adam gerə adam kimi yaşasın. Elə deyilmi Rustam əmi? Sabahdan 3 maşın ayır, qoy cəmaat uzaq sahələrə daşısın. Belə söyləmək mümkündürsə, kolxoz savxoz teatrında onun müəllimi Rıza Təhmasib olur. Və illər keçəcək müəllim tələbə bir Azərbaycan filmində qarşılaşacaq. Söhbət Qanun Naminə bədii filmindən gedir. Muxtar Dadaşovun çəkdiyi bu filmdə Nəsibə xanım iki obraz yaradır. Allah özü sərimizə yetirib Şəhlə xanım. Bundan sonra bu evdə umuksu olmaz inşallah. Ay Pirkinli, sənə qurban olum. Mənə də icazə ver, bu köpək yolunun üzrə bir parça çıxırım. Bu teatra gələndə hər zaman yeri görünür Nəsibə xanımın. Artıq neçə müddətdir ki, o həyatda yoxdur, amma yenə də qəlblərimizdə yaşayır. Və hər dəfə bu teatra gələndə sanki onun hansısa bir tamaşasına baxacaq. Halbuki bu tamaşalarda artıq Nəsibə Zeynalova adı yoxdur. Mən görkəmli rejissor və pedagog Məhərrəm Haşımovun və Aleksandr Sanjtuganovun rəhbərliyi altında aktyorluq fakültəsini bitirmişəm. O ana qədər Azərbaycan Dövlət Filarmoniyasında, estradada çalışmışam. Məktəbi bitirəndən sonra, yəni 1938-ci ildən öz taleyimi musiqili komediya teatrına bağlamışam. Cahangir Zeynalovun zamanında onun əlindən tutub qaldırdığı insanlar olub və bu insanlardan biri də 38-ci ildə teatr texnikumunun direktoru olan Hacı Ağa Abbasovdur. Və Nəsibə xanım ilk dəfə teatr texnikumuna İmtihan verəndə və qəbul olmaq istəyəndə Hacı Ağa Abbasov yer yoxdur deyə Nəsibə Zeynalovanı geri qaytarır və onun göz yaşlarına səbəb olur. Sadəcə olaraq burada bu sənət məbədində Nəsibə xanımın 50 ildən artıq gəlib səhniyə çıxdığı bu məbəddə bu situasiyanı mən xatırlamaq istəyirdim. Çünki onun yolunda elələri də olub, amma yaxşı insanlar daha çox olub. Yeri gəlmişkən, yaxşı insanlar demişkən, biz hərdən sənət məbədlərinə və ümumiyyətlə müxtəlif yerlərə üz tuturuq, çəkilişlər etmək üçün. Bura həvəslə gəlirik. Fürsətdən istifadə edib Akademik Musiqili Teatrın rəhbərliyinə, şəxsən Əli Qismət müəllimə və bütün əməkdaşlarına dərin minnətdarlıq bildirmək istərdik. Ən çox ona görə ki, onlar yaddaş komandasının ən sadiq sirdaşlarıdır. Səhər günahda yaşam, qormit verib hesablarım, qaqadan alınam, qaqadan alınam. ...1938-ci il Nəsibə xanımın həyatında əlamətdar ildi. O, artıq musiqili komediya teatrının aktrisasıdır və üstəlik də teatr texnikumuna daxil olub. Tuqanovun sinifində təhsil alır. Tuqanovdan o çox şeyləri öyrənəcək
ve öğrendiklerini sahnede elə təqdim edəcək ki, hamı mətəl qalacaq. Ürəkən çoxlar gəlir, hoş gəlir, sefa gəlir. Ürəkən çoxlar gəlir, hoş gəlir, sefa gəlir. Amma necə ağıllı, kamallı bir cavandır. Nəsibə xanımın oyunundakı o təbiilik heç bir aktrisada yox idi. Və bilirsiniz, bu təbiilik doğrudan içəridən gələn bir şeydi. O, adi bir insandı. Teatra gələn, tamaşaya baxan insan özünü teatrdakı kimi yox, öz evində, ətrafında olan insanlar kimi təsəvvür etməlidir. Və Nəsibə xanım bu təsəvvürü tam 100% yarada bilən aktrisalardan idi. Onun danışığı o dərəcədə təbiidir ki, sanki mən qonşumun və yaxud da yaxşı tanıdığım bir insanın söhbətinə qulaq asıram. Bu, aktrisa üçün ən vacib xüsusiyyətlərdən biridir. Bu tamaşalar içərisində hicran tamaşası xüsusi yer tutur. Mən nə deyirəm, sən bəyəm ki, qeynin öləyəndə sən gedib paltar giymiyəsən. Ay bacı! Sen bu yardım elimizi bize uzatabilirsiniz mi? Aman elimi uzatırım ben. Döşer kapıza döndü. Onu istemiyorum. Mal almak istemiyorum bu adam. Onu döş kalbim. sen medeni dilde daha iyi. Ay sağ ol. Ben baş edeyim şimdi. Ay sağ ol. Yardım elimizi. Bize uzatabilirsiniz. Ha, bu medeni dilde danışı sen de meğer başa salmış. Hadi gelin. İçin kalın malların yanında. Özünü görmüşsün nece giyinimdi. Ben hesap etmirəm ki bundan istifadə etdilər sənətkarlar. Ama həmin gün eşitdiyimiz sözlərin böyük bir qismi improvizeydi. Bəlkə heç senaryda olmayan şeylər baş verirdi səhnədə. Amma bütün bunları əyləşən tamaşaçı duymurdu. Onlar üçün gördükləri kifayət idi. Bu tamaşanın lentə alındığı vaxtdan çox müddət ötüb. Amma yenə də xatirələrdədir. Bu tamaşada çoxlu sayda aktyorlar çalışıblar. Amma nə üçünsə biz hamımız məhz o üçlüyü gözləyirik. Hacı Baba Bağırov, Siyavuş Aslan və Nəsibə Zeynalova üçlüyünü. Həmin o səhnə gözümüzün önündədir. Tamaşa bitir, insanlar alqışlayırlar və tərk edib gedirlər. Pərdələr bağlanır, amma o təəssüratlar bugünün özünə qədər qəlbimizdədir. Dadaş, bana mənim kimi qızılın, zərin qədrini bilmədi. Dövlət quşu özü gəlib qonmuşdu bunun təpəsinə. Ki məni əzizlə, ürəyimin üstündə saxla. Bey. Dadaş bala neynədi? Çəkdi baş, quşun başına qafazı dedi, get, mənə lazım deyirsən. Saadət çiçəki, özü bitmişdi onun qənşərində. Ki məni dər, əzizlə, bankada yox. Kristalin vazada saxla. Dadaş bala o çiçəyi yerindən qopardı. Bir qələt deyilədi keç taxsırında. Diqqət. Film çəkilir, deyə 50-ci illərin ikinci yarısında elan səsləndi. Həbib İsmailov Ögey Ana bədii filmini lentə alır və bu filmdə çoxlu sayda tanınmış aktyorlarımız iştirak edir. Bu tanınmışlar arasında kinoda yaşının xeyli olmasına rəğmən Nəsibə xanım Zeynalova debüt edir. 40-dan artıq yaşı olmasına baxmayaraq, onun ilk dəfədir ki, bədii filmə çəkirlər. Qəribədir, zənnimcə tədqiqatçılar üçün hökmən çox maraqlı bir material var. Görəsən, nədən Nəsibə xanımı bu vaxta qədər filmə çəkmirdilər? Axı, o 38-ci ildən etibarən komediya ustası kimi artıq şöhrət qazanıb. Bu filmdə Nəsibə xanım Zeynalova Fatma Nisə obrazını yaradıb. Kənddə yaşlı qadınlardan biridir. Əsl kənd qarı nənəsidir. Və burada diqqət yetirirsiniz, artıq Nəsibə xanımda o bacarıq var. Ləhcə. Bölgənin ləhcəsini olduğu kimi təqdim etmək məharəti var. Az bunlardansa biraz sərimsaq kötüyünü eşək üstündə qaynat. İç, xırıb kəsilsin. Hə, yaxşı yadıma düşdü. Biraz da içinə qırmızı istiyat söksən, laf yaxşı olar. Bura bax. Hə, qarı nənə. Hə. Bu həkimliyi hardan öyrənmişsin? Elə biz ata-babadan belə adət eləmişik. Kimini küpə ilə, kimini çildağ ilə, kimini duva, kimini də qan almaqla yaxşı eləmişik.
Ögey ana filmi Nəsibə xanımın kino kariyerasında ilk film idi. Bunun ardınca onu böyüklü, irili, xırdalı bir çox filmlərə dəvət edəcəklər və bu filmlərdə yaratdığı obrazlarla o qəlblərimizdə yaşayacaq. Adətən komedik obrazlar yaradan aktrisadan və ya aktyordan rejissorlar çox nadir hallarda ampulanı dəyişirlər. Bəlkə də Nəsibə xanımın təqdimatında ciddi obraz, dramatik obraz başqa cür görünərdi. Bilmirəm, tamaşaçı bunu nə dərəcədə qəbul edəcəkdi. Amma əfsuslar olsun ki, Nəsibə xanımın istedadından və bacarığından, aktyorluq bacarığından mənə elə gəlir ki, kinematografçılarımız sona qədər istifadə etmədilər. Və ömrünün son günlərində o bu sözü bir qədər giləylə dilinə gətirdi. 50-90-cı illər arasında filmlərdə müxtəlif obrazlar yaratdı və yaddarda qaldı. Biz bəzi filmlərin adını çəkmədik. Əslində, Nəsibə xanımın adı olan yerdə bu filmlərin adını çəkmək bəlkə də bir qədər artıq olar. Amma bütün obrazları ilə bizə çox doğma olan bir insan haqqında söhbət açdıq. Burada Dövlət Film Fondunda fürsətdən istifadə edib, burada çəkiliş aparmağımız üçün şərait yaratdığına görə Dövlət Film Fondunun rəhbərliyinə və bütün əməkdaşlarına dərin minnətdarlıq bildirmək istərdik. Hardasın? Hardasın, ay meşət kazım? Gəl gör sənin cənnətimi, necə halı var? Məhəbbətlə yanan çıraq, məhəbbətlə yanan çıraq, günəşdən də işıqlıdır. Məhəbbətlə yanan çıraq, məhəbbətlə yanan çıraq, günəşdən də işıqlıdır. ...1964-cü ildə Ağarza Quliyev Ulduz filminin çəkilişlərinə başladı və bu filmdə Nəsibə xanım da vardı. Nəsibə xanımın bu filmdən əvvəl də, bu filmdən sonra da Lütfəli Abdullayevlə çox yaxın dostluğu var idi. Bir-birlərini yarım sözdən, bəlkə bir işarədən başa düşürdülər. Anlaşma var idi aralarında və bu filmdə məşhur bir duet yaranır. Məhəmməd və Züleyxa dueti. Mən sevmirəm hər gün başı təmbələ yatan kişini. Mən sevmirəm hər gün başı təmbələ yatan kişini. Adam gereği namusunə başa verə işini. Əlini ver, məncə budur sənlə mənim məqsədim. Sənin kimi üzüyorlar? Mən dünyada görmədim. Adın nədir? Məhəmməd. Söz mü sözdür? Əlbəttə. Məhəmməd və Züleyxanın arasında olan o sevgi dostluq sevgisidir. Və onlar ailə həyatı qurmaq haqqında danışmırlar. Sən mənə dost olarsan illərlə. Mahnının sözlərindən də belə gedir və həqiqətən də belə idi. Yaxın dost idilər və müxtəlif yerlərə ailəvi birlikdə gedərdilər. Cahangir bəy, Nəsibə xanımın oğlu bu barədə həmişə Lütfəli əmi bizi öz maşını ilə filan yerə apardı, belə söyləyir. Və bu dostluq sona qədər davam edir. Lütfəli Abdullayev dünyasını dəyişir və Nəsibə xanım tərəf müqabilsiz deməzdim. Bəlkə səhnədə ən böyük dayağını itirir. Məhəmməd və Züleyxa o dərəcədə yaxın bir insandılar və cəmiyyət tərəfindən o dərəcədə qəbul olunmuşdular ki, başqa bir filmdə də onların bu duetini biz görürük. Söhbət Payız konserti sənədli filmindən, musiqili filmindən gedir. Mən sevmirəm həti maşıqdan mənə yatan kişini. Mən sevmirəm həti maşıqdan mənə yatan kişini. Adam gereği namusuna başa verə işini. Əlini verir, məncə budur sənlə mənim məqsədim. Sənin kimi izliyorma? Mən dünü yada görmədim. Adın nədir? Məhəmməd. Söz mü sözdür? Əlbəttə. Saadət Sarayının yaxınlığında bir həyət var. Ən kolorətli həyətlərimizdən biridir. Və bu həyəti çox güman ki, Həsən Seyidbəyli də çox gözəl tanıyırdı. Məhz bu səbəbdən müharibə mövzusunda çəkilmiş bizim Cəbiş müəllim bədii filmi üçün məhz bu həyəti seçir. Və burada, bax, bu qapı Nəsibə xanımın qapısı idi. Gedək, qızım. Gedək, o da qabağda oluram. Əlindəki nədir? Skripkadır. Ooo, laf yaxşı. Mən elə özüm çalıqdan ötürü sinoya gedirəm.
Canımda da var uşaqlıqdan hansı şaman eşitdir. O saat yadımda saxlardım. Buyur içəri. Geç kızım, geç. Sabah gəlib qarçıqları aparım. Yaxşı, gələrəm. Geç kızım, ne istiyormusan? Buyur içəri. Amma bu qapıyla bağlı Nəsibə xanımın bir epizodu da heç zaman yadımdan çıxmayacaq. Bəli, o möhtəkirdi. Alverlə pul qazanır, bəzən kimlərisə alladır. Əskərə gedən səhnə yadınızdadır. Azərbaycanlı qadınıdır. O da öz ailəsi üçün, öz dolanışığı üçün nəyisə etməyə çalışsa da, amma qəlbi istidir. Və bu obrazı mən əminəm ki, Nəsibə xanımdan savayı heç kəs bu dərəcədə koloritlə yarada bilməzdi. Ağız yox üstündə yəni, istatdı məni ki? Boynum sunsun ayət kez. Su aydınlıqdır. Atdım ki, balon səlamət qayıtsın. Allah ağzından eşit. Adətən, tamaşa bitdikdən sonra səhnə enir. Amma baxın, Nəsibə xanım olan yerdə səhnə heç zaman enməyəcək və hər zaman açıq qalacaq. Çünki onun özünün yaratdığı böyük teatr məktəbinin səhnəsi heç vaxt bağlanmayacaq. Son günlərində qonağı olmuşdum və bu gündə hamımız Nəsibə xanımın ziyarətinə gəlmişik. Və siz də, əziz tamaşaçılarımız, onun ruhuna bir dua edin. Hər zaman ehtiyacı var. Sağ ol. Sağ ol. Sağ ol. Bu film mənim üçün həyatımda ən böyük mükafat olacaq. Bir də xalqımın məhəbbətini. Allah onu mənə çox görməsin. Bu addan böyük ad olar mı? Yox.